Yeri gelmişken sabah çok vacib bir tarihdir. Xurşudbanu Natəvan xan qızı 6 avqust 1832-ci ildə Şuşada dünyaya göz açıb əziz dostlar ve ictimai televiziyanın efirində artık sabah saat yani şənbə günü saat 21:30-da İnci Tək filmi nümayiş olunacaq. Bu filmin yaradıcı heyətinin bir hissəsi bizim, əsas hissəsi belə deyək, bizim qonağımızdır. Məmnuniyyət hissiyle qonaqlarımızı təqdim edib söhbətə başlamaq istərdik və film haqqında daha ətraflı elə onların özündən soruşmaq istərdik. İctimai televiziyanın eyni zamanda İnci Tək filminin rejissoru Elçin Məmmədov bizlə bərabərdir. Elçin bəy, xoş gəlmişsiniz. Sabah xeyir olsun. Necəsiz? Çox sağ olun, yaxşı olasınız. Hər zaman yaxşı olun. Öz məkanımızda doğrudan da rahat evimizdə necə ola bilərik ki? Təşəkkür. Ve Bakı Bələdiyyə Teatrının aktrisası Ülviyə Rıza da buradadır. Ülviyə xanım, hoş gəlmişsiniz. Sizi də görməyə çox xoşladıq. Siz necəsiz? Yaxşıyam, sağ olun. Çox, çox gözəl görünürsünüz. Teşekkür ederim. Rəngli görünürsünüz. Teşekkür ederim. İnci Tək. Niye İnci Tək? Aslında bu film Ərsiyə Gəlməmişdən qabaq hazırlıq dövründə bir neçə versiya var idi, variantlar var idi ki, bəlkə xan qızı qoyaq adına, bəlkə başqa bir şey nəsə qoyaq. Bizim senari müəllifimiz Bənövşə xanım, yeri gelmişken salamlayıram. Salamlayırıq biz de Bənövşə xanım. Belə qərarı gəldi ki, tək inci yox, inci tək olsun. Çünkü onun belə bir təxəllüsü var idi. Biz de bir balaca yerini dəyişib, yani bu cürünə qoyduq adına ki, daha çox tamaşası məncə diqqətini cəlb eləyə bilər bu ad. İnci tək Xurşudbanu Natəvan, onun təxəllüslərindən birini, tək inci yox, inci bir tək seçdi. Bir neçə təxəllüsü olub, bir de buydu. Manu bəyin de deyirdilər ona, xan qızı da deyirdilər ona. Həm də Dürgekda deyirdilər. Həmçində İnci Tək. Əslində çox əfsanəvi bir insanın, bir xanımdan danışırıq Azərbaycan ədəbiyyatında, ictimai fikrində, xüsusi rolu olan zamanında və bugünə qədər adını sevgiylə və qururla çəkdiyimiz bir xanım əfəndidən danışırıq. Və xanım əfəndinin, Xurşudbanu xanımın obrazını məhz siz canlandırırsınız, Sülviyyə xanım. Bu həm məsuliyyətlidir, həm çox qürurludur. Bu hissləri həm də sizin dilinizdən eşitmək istərdik. Bildiyiniz kimi 40 il əvvəl Məram Fərzəlibəyov bu İlyas Əfəndiyevin Xurşudbanu Natəvan piyesini bəli. Akademik teatrda qoymuşdur, səhnəyə qoymuşdur. Amalia xan Pənahova bizim teatrın qurucusu, yaradıcısı Xurşudbanu Natəvan obrazını oynamışdı. 40 ildən sonra Natəvan ili olduğu üçün bizim teatr yenidən bu əsərə müraciət elədi. Ama piyes bütöv səhnələşdirilmədi. Həm piyesdən səhnələr var idi, həm də Məran Fərzəlibəyov özü səhnələr əlavə eləmişdi. Məclis film səhnələrini özü yazmışdı. O iyun ayının 14-də biz bu tamaşanı oynadıq. Həm də Amalia xanımın anım günü ilə əlaqədar olaraq iyunun 15-i Amalia xanımın doğum günüdür. İctimai televiziyada gelmişti, həmin tamaşaya bakmıştı, həm də veriliş üçün parçalar, bəzi parçalar çekmiştiler. Ondan sonra belə həm də televiziya üçün biz bunu birlikdəyik ki, bələdiyyə teatrıyla İctimai televiziyanın bir girişi kimi hazırladıq. Çox gözəl hissi Natəvanı. Canlandırmaq. Həm də məsuliyyətli də Amalia xanımdan sonra. Hazırda görürük. İkili pəncərədə. Filmdən qadrlar. Natəvanın görüşüdür. Teatrda tamam başqa bir formalıdır. Biz biraz dəyişikliklər eləmişik. Yeri gəlmişkən xatırladım ki, İlyas Əfəndiyevin Xurşudbanu Natəvan tamaşasının motivləri əsasında hazırlanıb. Bəli. İndi bir balaca filmi uyğunlaşdırmış, o tamaşadan çıxardım, ama motiv olarak... Tural Əhmədi görürəm. Bəli, Tural Əhmədi yeri gəlmişkən salamlayıram. Xasay bəy oynayır, başrolda odur. Ümumiyyətlə, bütün filmdə bələdiyyə teatrının aktyorları oynayıblar. Təşəkkür edirəm hamısına. Ülvə xanım, yaraşır ha sizə o biraz. Təşəkkür edirəm. Belə baxdım sizi bir de orada görəndə insanda o təsəvvür yaranır. Çox yaraşır. Çox gözəl çəkilişlərimiz oldu Şirvanşahlar Sarayında. Atçılıq. Bura haraydı? Atçılıq mərkəzi. Dövlət Səhiyyə Xidmətinin atçılıq mərkəzində. Şuşada. Şuşanı gördüm. Mənim üçün böyük xoşbəxtlikdir Şuşanı görmək. Heç xəyalımı belə gətirməzdim ki, mən bu yaxınlarda ora gedə bilərdim. Ona görə İctimai Televiziyaya təşəkkür edirəm. Çox gözəl kollektivlə bir yerdə. Çox gözəl abu hava var idi. Çox gözəl çəkilişlərimiz oldu. Çox maraqlı idi. Mənim üçün yeni bir səhifə idi.
Eçin siz təsəvvür edirdiniz ki, xan qızı ilə bağlı film çəkəcəksiniz, çəkilişləri Şuşada həyata keçirəcəksiniz? Ümumiyyətlə, heç təsəvvür eləməzdim. Çox sağ olsun İctimai Televiziyanın rəhbərliyi ki, etimad göstərdi, bu filmi mənə verdi. Nə dərəcədə alınıb bilmirəm, tamaşaçılar deyər yəqin. Mənə yaxın mövzu da öyledi əslində. Yəni, düşünmürdüm ki, bir vaxt onu çəkərəm. Amma mövzuya yaxınlaşdıracağım, biraz araşdırdıracağım, diqqətimi cəlb elədi. Bəli çəkilişlər də, belə deyil, zövq alaqalı işlədi bana. Əslində, bir şey də xatırladım ki, əvvəldən düşünmürdü ki, bələdiyyə teatrında əməkdaşlıq eləyəcəyi və onların aktorlarından istifadə eləyəcəyi. Biraz axtarışa çıxmışdı ki, bu natavan kim ola bilər? Bunu əslində mən siz gəlirdim, ki, soruşum, necə oldu seçim? Və bu hazırlıq ərəfəsində bizim redaktorumuz Vidadi müəllim bizə məlumat verdi ki, Bələdiyyə teatrı belə bir tamaşa qoyur, hansı ki 1981-ci ildə də Amalia xanım bunu oynamışdı. Bir xanım var, gənc aktrisadır, düzdür, Üzvə xanım bir xeyli sözün deyib, tamaşalarda, filmlərdə, sənəm filmlərdə, seriallarda. Amma biz görməmişdik. Getdik tamaşaya baxdıq və baxan anda düşündük ki, biz artıq natavanı tapdıq. Həm xasayı tapdıq, həm natavanı tapdıq. Məncə də uğurlu aldı. Yəni, mənə qan elədi bir rejissor kimi. Ən maraqlı məqam da o idi ki, bizim axtardığımız natavan, yəni, üzündə heç bir estetik əməliyyat olmasın. Bu da çox çətin məsələymiş. Çətin məsələdir indiki gündə. Axtarışlarınızın nəticəsi uğurlu olur. Çünki təbii olmalıdır. Hətta az da müdaxilə olanda tamaşaçının diqqətini cəlb edir. O saat bilinir. Yəni, film xoşlamır bunu. Ən çox da yaxın planları daha çox hiss olunur. Nə yaxşı ki, bir rejissorun dilindən bunları eşitdik ki, ən azı bir mesaj olsun da, külliyən bir mesaj ki, xüsusilə aktor, aktrisalar buna diqqət eləməlidirlər. Bəli, Ülviyyə xanım da həb, yəni, tüm keyfiyyətlərə cavab verir, ən azından atabən rolu üçün. Təşəkkür. Həm görünüş baxımından, həm aktorluq qabiliyyəti, bunlar burada rol oynayır və dediyimiz ki, baxın, ikili pəncərədə görüntülərə də baxırıq. Şuşada olan görüntülər idi, çəkilişlərimiz oldu bizim. Yeri gəlmişkən bir daha xatırladım ki, əziz dostlar, sabah saat 21:30-da İctimai Televiziyanın efirində İnci Tək Xurşud Banu Natavan bədii sənədli filmi nümayiş etdiriləcək. Burada danışdıqlarımızın hamısını siz əyni şəkildə sabah artıq 21:30-da İctimai Televiziyanın efirinə baxaraq izləyə bilərsiniz, dəyər verə bilərsiniz, qiymət verə bilərsiniz. Filmin müəllifi İctimai Televiziyanın dəyərli əməkdaşı Bənövşə Məmmədova söylüyür ki, ssenarini yazarkən Bəylər Məmmədov, Cəmil Tağıyevin, Əzizə Cəfərzadənin Natavan haqda kitablarını oxudum, belə deyir. Bənövşə xanım və deyir ki, onun şəxsiyyəti gözümün önündə canlandı həmin anda. Bir Azərbaycan xanımının, Qarabağ gözəlinin taliyi, keçdiyi əzablı, keşməkeşli yolu çalışdım ssenaridə əks etdirəm. Film isə, elə sizin də qeyd elədiyiniz kimi, İlyas Əfəndiyevin Xan qızı tamaşası əsasında çəkilib. Bənövşə xanımı da buradan salamlayırıq. Çox olsam, məzuniyyətdə deyək ki, iştirak edə bilmədi burada. Xoş istirahət arzuluruq. Bəli, adətən kadr arxasında, səhnə arxasında qalanlar görsəmir, amma çox böyük zəhmət əmək olan əməkdaşlarımız var. İstəyərdim, onların adını qeyd edeyim. Bu mənə üçün bir borcdur. Baxırlar. Operatorlarımız Tali, Tərlan, Işıq ustalar var, Fərid, Vidadi, prodüsorumuz İbrahim Ağazadə, salam verəm buradan. Montaj rejissoru Tərlan Baxşıyev, Kənan Qurbanov. Yəni, bunlar hamısı çox əziyyət çəkiblər. Hamısı dostlarımızdır, hamısını salamlayırıq, uğurlar arzuluyuruq hamısını. İstərdən amaçaçılar da olan adını eşitsinlər. Əlbəttə. Yəni, ümumi bir əziyyə gətirdiyimiz işdir. Nə görə biləcəklər filmdə tamaşaçılar? Nəyə baxa bilək? Xan qızının keşməkeşli həyatı olub, çox tanınıb, amma çətin tərəfləri, məqamları olub. Bunlardan nə izləyə biləcəklər? Ümumiyyətlə, dövrünün həm ictimai həyatında, həm ədəb mühitində sözünü demiş bir xanımdır. Heç də həyatı asan keçməyib bu xanımın. Yəni, övladı ölüb, ailəsində faciələr yaşanıb, dövrün müəyyən insanlarından təzyiqlər olub və bu xanım bu təzyiqlərə, bu çətinliklərə davam gətirib və həm də xeyriyyəçiliklə məşğul olub bu çətinliklər içində. Adətən insanın başına belə bir faciələr gələ və insanlar onu bir mənalı qəbul edəməyə, təzyiqlər ola, tənqidlər ola. Haqqında müfikirlər səsindən, haqsız. Amma xanım olanın heç birinə reaksiya verməyib. Məhəl qoymuyor. Öz yaxşılığından, xeyriyyəçiliyindən qalmıyor. Təsəvvür edin ki, o dövrdə, orada bir sənə şunatımız da danışır bizim, deyir, buzxana düzəldmişdi. Yəni, indiki dövrdə buz düzəldmək olardı, soyducu var, filan var. O dövrdə bunu necə eləmişdi ki, bəlkə hansısa bir xəstə olar, bunu istəyər, qoy o da olsun.
kasıblara el tuturdu, xaricli oxumaq istəyənlərə kömək edirdi. Yəni bu xanımın xeyriyyəçiliyini saymaqla qutarılmaz. Şairəliyindən, belə deyək də, ədəbiyyatda olan xidmətlərindən başqa. Çox şükür. Yəni, nə qədər danışsa azdır. Mən düşünürəm ki, onun haqqında bir yox, bir neçə sənədli film eləsə, yenə də azdır. Bəli, çəkmək olar və yenə də azdır. Yəni, araşdırdıqca çox maraqlı məqamlara rast gəlir. Nəsə yeniliklər yenə də özə çıxır. Məsəl üçün, Varantsovla, Qafqaz canışında Varantsovla görüşü var. Məlumdur ki, Rus imperiyası xanlıqları işğal edəndən sonra, onların varislərinin əlində olan torpaqlar, mülklər yerə alınırdı. Bu xanım Qarabağdan Tiflisəcən getmişdi ki, Varantsovla görüşsün və o torpaqların heç olmasa mülklərini geri qaytarsın. Bu da onun özünə görə eləmirdi. Orada da qeyd edir ki, mənim xalqım var, mənim insanlarım var. Orada Şuşada uşaqlar təhsilsiz böyüyürlər. Mən bu mülkləri istəyirəm ki, onlara mən kömək eləyə bilim. Siz mənim onları əlimə alırsınızsa, mən onları kömək eləyə bilməyəcəm. Yəni, insan özünü düşünmür. Xalqımı düşünür, millətini düşünür. Bu çox böyük bir işdir. Düşünürəm. Və biz bunu filmdə İsmail Atakişi canlandırır Varantsovu. Çox maraqlı bir diyaloqları var. Bülbül xanımda danışır o barədə. Yəni, Qarabağ xanının qızı öz qürurunu saxlayır Varantsovun qarşısında. Və tarixdə də məlumdur ki, müəyyən qədər də nail olur istəyinə. Demək istəyirdi Bülbül xanım bu barədə nəyəsə. Hə, onu demək istəyirdim ki, biraz fərqlidir tamaşadakı səhnədən. Buradakı səhnə. Çünki tamaşıda hər şey biraz pafoslu, daha belə xan qızı, hər sözü deyə bilər, mərd. Yəni, tamaşı onu tələb eləyir. Amma İlçin bəy biraz dəyişdirdi, münasibəti də dəyişdirdi. Sözləri zaten Bənövşə xanım dəyişdirmişdi. Yəni, televiziya uyğun seçmişdi, bəzi sözləri saxlamışdı. İlçin bəy də münasibəti dəyişdirdi ki, yox, bu qədər olmalıdır. Bundan artıq ola bilməz. Bundan artıq tələb, danışıq tərzi ola bilməz. Bütün bunlar... Tamaşa var idi, deyə üzr istəyirəm. Yəni, oynanılmışdı. Tamaşada səhnə var, amma biraz fərqlidir. Biz onu tamam dəyişdik, kinolaşdırdıq, belə deyək də, teatrda. Çünki teatr estetikası başqadır, film başqadır. Bu da bədii sənədli filmdir. Bir məqamda var, mən Öşək xanıma yer gəlmiş, yenə təşəkkür edirəm. Deməli, o vaxtı məclis, üns məclisləri kesilirdi, Xuşudbanın Atavan evində. Orada şairlər olurdu, müğənnə olurdu, rəssamlar olurdu. Bir ədəbi bir məclis idi. Əslində, bu məclis necə olmuşdu? Heç bu teatr tamaşıda da yox idi səhnədə. Bir belə mən ötəri gördüm. Tamaşıda məclis? Var idi, amma diyaloqları mən görməmişdim ki, onlar o şiirləri necə deyiblər bir-birinə bədahətən. Mən bəlkə də iştada birdə oldum, amma sonda görməmişdim. Biz onların orijinalını tapdıq. Orijinalını tapdıq. Mən Öşək xanım tapdı ki, Xurşudbanu bir beyt deyir, sonra başqa bir şair ona bədahətən yazmadan cavab verir. Və bir növ bunlar değişmə yaranır bunların arasında. Biz həmən səhnəni canlandırdıq, yəni çəkdik. Siz həmən bir vaxt araşdırma eləmişsiniz, çıxarmışsınız. Mən Öşək xanım olaraq tapmışdıq, kim nə deyir, atları ilə. Komanda işi görünür burada. Bəli, bəli. Yəni, çox maraqlı bir səhnə aldım məncə. Əsas Natəvan bulağına getdinizmi? O sudan içdinizmi Şuşada? Bəli, Natəvan bulağına getdi. Natəvanın imarətin xarabalıqlarını gördük. Çox təəssüf ki, onu xaraba şəklində gördük. Cıdır düzündə olduq. Yəni, o keçdiyi yerlərdən keçmək, Şuşanı görmək çox valehedici idi, çox şərəfli, qürurlu idi. Həm də eyni zamanda insan... Yəni, burada olduqca təsəvvür eləmirsən, yəni müharibənin nəticələrini insan o cür təsəvvür eləmir. Amma orada olanda görürsən o yanmış evləri, yəni damı sökülmüş evləri, amma nəticə biz dirçəldirik torpaqlarımızı. Amma quruculuq işləri gedir, insan görür ki, orada quruculuq işləri gedir. Biz oteldə olanda səhərə qədər səslərini eşidirdik. Biz də gedib görmək. Mən hələ olmamışam Şuşada və böyük arzumdur getmək, görmək. Allah nəsib eləsin arzusunda olan hamıya. Əsas odur ki, yolumuz artıq açıqdır. Bizim zəfər yolumuz var və zəfər yolu ilə biz gedib Şuşaya, Qarabağımıza çata bilirik. Dostlar, çox sağ olun. Çox təşəkkür edirik sizə. Əməyinizin nəticəsini artıq biz də tamaşaçılarla bərabər sabah saat 21:30-da İctimai Televiziyanın efirində əziz tamaşaçılar İnci Tək Xurşudbanu Natəvan bədii sənədli filmini izləmək şansı qazanacaqsınız. Əziyyət çəkiblər, araşdırma eləyiblər, yaxşı bir iş ortaya qoyublar bizim dostlarımız. Baxmaq və qiymət vermək sizdəndir. Biz sizə uğurlar arzulayırıq. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Uğur olsun.